Azərbaycan rəsmiləri ilə Qarabağ müzakirəsindən sonrakı vəziyyəti müzakirə etdim. Avropa İttifaqı olaraq müzakirədən sonra necə dəstək verəcəyimiz barədə danışdıq. Bunu Azərbaycan səfərlərini başa vuran Avropa İttifaqının Qoşluq Siyasəti və Genişlənmə danışıqları üzrə komissarı Oliver Varhelyi deyib. Komissar bildirib ki, Avropa İttifaqı müzakirədən sonra regionda daha uzunmüddətli və dayanıqlı sülhün əldə olunmasına dəstək verəcək. Onun sözlərinə görə tərəflər regionun bərpası üçün Avropa İttifaqının dəstəyini istəsə, bu əlçatanı olacaq.